Ya Resulallah, yeri var burada sən soruşasan ki, mən neyniyim ki, Mövla Əmirəl-Möminin mənə dua eləsin. Kamiluz Ziyaratdan bir dənə hədis oxuyuram sizə. İmam Sadiq əleyhissalam buyurur ki, əgər siz bir iş var, onu görürsünüz, Mövla Əmirəl-Möminin sizin üçün dua eləyər. Bilirsiniz də, Həzrəti Əlinin duası kimə şamil oldu? O haralara gedib çıxar. Bir iş görün, Mövla Əmirəl-Möminin sizə dua eləsin. Ağa, yəbnə Rasulullah, nə iş görək? Ağa bizə dua eləsin. Buyurur, o iş ki, səbəb olar Həzrəti Əli adam üçün dua eləsin, Hüseynə əza saxlamaq. Hüseynə axıdılan göz yaşıdır. O Hüseynə ağlamağın bilirsiniz, Hüseynə əzadarlığın bilirsiniz nə qədər qiyməti var? Həzrəti Əli adam üçün dua eləyər. Kamiluz Ziyarat kitabında var. Deyir, İnnəl Hüseynəllə yara mən yəbki aleyh. Elə bilirsən, sən ağlayırsan Hüseynə. Elə belədir bu? Yox. İmam Hüseyn ağa görür kim ona ağlayır. İmam Hüseyn ağa baxır. İmam Hüseyn əzadarlığında iştirak eləyənlər diqqətli olsunlar. İmam Hüseyn məclisində iştirak eləyənlər diqqətli olsunlar. Bilsinlər ki, məsum imam baxır onlara. Adama biri baxanda adam necə özünü aparar? Biləndə ki, İmam Hüseyn ağa məclisə nəzər eləyir, məclis əhlinə baxır. Elə o baxmağı ağanın kifayətdir adama. Ağa, nə olar ya Əba Əbdillah, bizə də nəzər elə. Hədisin davamını oxuyuram. Fəyəstəğfirullah. Ağa baxar, onun üçün dua eləyər. Deyər ki, Allah, bu adamı bağışla. Bu ki, mənə ağlayır, mənə məhəbbətin göstərir. Bunu bağışla. Sonra deyir, və yəsəlu cəddəhu. İmam Hüseyn ağa cəddindən istəyər. Və əbahu, atasından istəyər. Və umməhu, anasından istəyər. Və əxahu, qardaşından istəyər. Nə istəyər? Ən yəstəğfiru lil-bakinə alə müsabihi. İstəyər ki, ya Cəddah, ya Rasulallah, atacan, ya Əmirəl-Möminin, ana, ya Zəhra, qardaş, İmam-ı Həsən, bağışlanmaq diliyim mənim müsibətimdə ağlayanlara. Həzrət Əli əleyhissalam Hüseynə ağlayanlara baxıb dua eləyər. Dua da elədi, Allah məqamın insanın haralara aparıb çıxartar. Peyğəmbər buyurur, çalışın, Mövla sizə dua eləsin, Əmirəl-Möminin sizə dua eləsin. Biz də gəlmişik İmam Hüseyn ağanın yasına, İmam Hüseynə ağlamağa.